Herkese salam Triginta Septem kanalında Valhalla'nın Yunanistan zonasında hoş gelmişsiniz. Ben Krat da özür dilerim. Ben Septem. Ayda. Ve bugün Kratos roluyla çıkış edirik. O orada bir tane qara fırtılıq görürüm. Heç bir şey. Devam edirik Valhalla'da Kratos'un özünü dərk eləmək üzerindeki uğrundaki səyahətinə. Su açıldı darvazalar. Ah, orada hamısı bağlı olur. Burada bağlıdır. O sirena itin səsini eşidirəm mən burada. Qəşək. Alınmadı it kızı it. Gəl. Ayda o sirena deyildi elə. Dedim elə bildim sirena olar birdən. Dedim sıraz dondurum. Yaxşı ki güclü zərbən vurmadım ha. Hani sirena? Ayda ruhlar nifrət. Bla. Necə zəhləm gedir bunlardan? Necə ilişib qalırdım mən God of War 3-də bunların əlində? Bilirsiniz nə cındır varlıqlardır. Yerin altına girirdiler, çıxmaq bilmirdiler. Təsəssüfə 5 dəqiqə birini gözləmişdim ki yerin altından çıxsın. Zərbə qaçırmayayım deyə. Va bu. Bla, Allah bütün. Amma yaxşı ki öldürdük. Hanı, mən əsas döyüşdüyüm it qızı. Hanı, mahnı oxuyan. Müğənni hanı? Müğənni ara getdi. Hop, hop. Ano müğənni ara getdi. Arada zərbə də qaçdım. Oha. O, Minotaur. Ay yox. Ay da ev yox. Can doldurdum gördünüz. Zındır bak. 2, 3, 4. Davay öldür. Hoppa ne babat öldürdü. Orijinalda böyle öldürmedi. Orijinalda boynuzundan tuturdu. Aa. Aha aha. Aha aha aha. Neyse, deyir bunları ilk dəfə döyüşçü kimi istifadə eləmək Ares'in təklifiydi, qərarıydı. Götürəndən sonra başladıq vətəndəki müharibələrdə istifadə eləməyə. Deyir amma mən öz ordumu onu daxil eləmirdim, çünki ayda bu bilmirdim, bu nədir? Okey, gəl bunu götürək, onu tam bilmədim nədir. 5 dənə. Beş dənə. Ciddisiz siz. Beş dənəsini öldürməliyəm. Valhalla biraz qudurur ha öz aramızda deymişsə. Ayda mən özü oyunu göyə ingilisinə qoyacaqdım. İngilisinə qoyacaqdım ki biz zərbələrin ad... O açar iki dənə zor. Zərbələrin adlarını ingilis dilində bilirəm hamısını. Rus dilində alışmamışam eşitməyə, görməyə. Davay gəl dalaşaq. Kimdir orada? Əslində orada deyəsən yaxşı bir şey qaçırdım amma bilmirəm. Bir, iki, üç, dörd, beş, altı. Bu da yeddi. Sən edin ala seçilmiş. Vəsə o. Yeni arena açıldı. Oo, zor söhbətdir ki bu. İstifadə eləmirəm. Bu yaxşı söhbətdir. Bunu eləmək ehtimalım daha çoxdur. Nəinki o birisilər.
Aha, o mərkəzə qaytarır məni. Mərkəzə qaytmaq məni. O sarı. Ən çətini qırmızıdır, bu sarıdır. Ən zəyivi də mavidir. Kimdir bu? O. Bu. O. Quş drakon əjdaha. Bununla dalaşır ha. Ala, kamera, kamera. Aha, öpürəm mən. Kim idi o zərbəni qoydu mənə? O da belə. Helios prosta yanımızda var ki, bizi söysün. Ano. Mən elə bilə mimirdi, elə şey. Ha, kömək eləyir o bizə. Deyəsən xəbər eləyir. Ha, indi deyir Valhalla ilə hesablaşdınız. Bu da zor söhbətdir. Bu nədir ki? A, stoika dəyişmə. Mən stoika dəyişmə bilirəm sən canı. Stoika dəyişmə yadımda qalım necə dəyişirlər. Demirəm əsas oyunu bir də keçməliyəm. Əsas oyunu bir də keçmək üçün yeni oyun plus oynamalıyam. Yeni oyun, yəni istəyirəm oynamaq. Burası yeni oyun plusun da bir dənə minusu var. Çünki bir dənə minus nədən ibarətdir? Minus ondan ibarətdir ki PlayStation Network'un vaxtı qutarır. Mənə Türk kartı lazımdır. Bu da yaxşı söhbətdir. O da yaxşıdır. Partlayış effekti yaradır niyəsə görə. Hə, gəl görün bura. Gəl. Kimdir buradakı? Aha, cındır istər. Sırayla, xahiş eləm sırayla. Hop, nə vardım? Qəşək. Sırayla, xahiş eləm sırayla. Mənə sırayla gəlin, tək tək. Tək tək sizin hamınızı, ailəsində bir cüt də gəlsin, peçinizi odun qoyacam sizin. Bu nədir? İstifadə eləmirəm bunu. Aa, bu yaxşı söhbətdir. Mən onu sizə necə izah edeyim? Mənim üçün çətin olacaq izah eləmək. Bu L1 üç bucaq istifadə edirəm. Mən dolanda orada charge olur, dolur. Güclənirəm, başlayır silah yanmağa ya buzlanmağa. Bax, onu mən ilk zərbədə itirirəm. Gerek bir də döyüşəm, tamamlayam. Mən aldığım güc isə mənə imkan verir ki, mən onu qoruyum. Bir zərbədə. Yəni, itirməyəcəm də, yəni. Oh, gördünüz zərbələri necə qəşəng olub. Hop, gedək. 2800 zexon var, qəşəng. Bir dənə axırıncı amıq valxalalı qaldı. Gedim onda məhv eləyim. Oh. Aa, asan yollar axtarmısan deyir. Ləngiyirsən amıq. Ləngidirlər, ləngidirlər. Oh. Gedək. Yaxşı ki, pul itirmirəm. Sarılaşdı bax. Şöylə bu. Prosta Valhalla nəsə xoşuna gəlmədi belə tez öldürməyim. Bir dənə də rəqib göndərdi ki, davay. Bu nədir? Bu daha yaxşıdır, canımı artırır. Şo. Burası mən geri qayıdıb şey eləmək istəyirəm. Orada bir dənə varlığı öldürmək istəyirəm. O, yenə öldürə bilər, hə? Davay, dalaşaq. Bunlar nədir ki, mən bunları öldürə bilməyim. Oha. Ha, gəlsin, nə olacaq, gəlsin. Oy da. Another weapon, idiot.
Davay, bu da belə. Bir dənə zərbə qatdım, o da pis təsir elədi məndə deyəsən. Ha, o da yuxarı çıxdı deyə onu bununla öldürəm bir. Mənə dedi ki, oyun, kəlləli qapı var. Ay, siz iki nəfərsiniz? Oy, sən cındır. Öl elə. Oy da, çox zərbə qaçdım, ey mən. Mən çox zərbə qaçdım, ey nəsə burada. Bunlara nifrət, ən çox bunlara nifrət edirəm bəlkə də. Çox zor döyüşürlər. Zərbədən zaddan qaçmaqları, vurmaqları. Aa, bu nədir? Bu yaxşıdır. Balta ilə öldürəndə şans verir ki, o 1300. Balta ilə öldürəndə baba şans verir mənə nəyəsə görə. Nəyin şansı? Hə, güc bonusu verir mənə balta ilə öldürəndə. Mənə bir siz də maraqlıdır prosta. Mən indi kəllənin yanına gedim birinci, yoxsa 6 dənəsini öldürmüşəm də. Gedim onda kəllənin yanına. Gedim orada bossla dalaşım. Burada can vardı, qəşək. Kəllə ardaydı prosta. Oha, qırmızı babat şey vardı. Hoppa, qırmızı. Mən qırmızılarla döyüşmək istəmirəm, day bəsdir. Bu da yaxşıdır. Mən bir sizlə axtarmağa çalışırdım. Va va kəllə qapısını. Gedim onu açım, dalaşım, çıxım. Buna burada can da qoyubdu. İşdir, birdən cırıq-cırıq eləyər səni oradakı. Yaxşı, gedək görək. Ümid edirəm ki, buradakı o bonus ora təsir eləmir. Oo. Kim dala bu? Oha! Kimdən dalaşıram burada? Oh! Başlayan kim bu neydi? Olmadı, bak olmadı, olmadı, olmadı. De git. Mən bir də sənə niyə R3 şeyləyib vaxtımı itirim. Gör mənə nə qədər bonuslar verir. Aa, arenadır bu. Oy da, bu pis oldu bak. Cındıra bak! Bunlar mənim vaxtımı yaman... Oy bilə! Oy bilə! Ay daha yox! Cındır!
Vay da itirənmədim. Keçirənmədim. Vay sən ax. Yoxsa çatdırdım. Bu nədir? Ay da bilmədim. Heç çatdırdım, çatdırmadım. Deyəsən sonunda ya alınmadı. Deyəsən alınmadı. Nə isə yox. Zato bildik ki, Valhalla'nın seçilmişlərindən sayılır oradakı amıq. Okey, qaydaq. Tez bazar. Bunu da əslində döyə bilərəm bonus almaq üçün. Prosta lazım deyil. Baba tərrətdilər onsuz da mən o birisi yerdə. Baba partlayışı almışıq əlavə hədiyə kimi veriblər bizə. Tak, bizə aşağı düşmək lazımdır. Buradan aşağıdan düşmək olmur heç ardan. Yox. Koru qormalıyam ancaq. So. İndi biz siz nə edəyək? İndi birinci baxaq burada nəyimiz var. Bu nədir? O, 6000. Bu yaxşıdır. Zərbələrin gücünü azaldır. Daha doğrusu zərbələrin təsiri, arxadan vurulan zərbələrin təsirini azaldır. Bu nədir? O, 1400. Kimdə ona 1400 verəm? Ona verməyə dəyərmi pul? Bu lazımdır. Bunu götürdüm. Bu bizə nadir bir dənə element resurs verir. Bax o getdi. Bu bizə nə verəcək? Ver görüm nə versən. O bu yaxşı söhbətdir. Ay da ikisi də zor söhbətdir. Bu yaxşıdır. Aslında hamısı zor idi. Prosta indi onu seçdim. Canım. Baba can doldurmaq lazım. Davay doldur bundan. Sonra yaxşılaşdırmaq. Bunları verək yaxşılaşdıraq da. Bir dəfən də axıra qədər gedək bunlarla. Nə olar olar. Bu belə. Bir dənə də belə. Bunu bildik. Bu nə verir mənə yadımdan çıxıb? Aç da nə isə, deyir həmişə olsun prosto orada. Bunu da açaq. Məncə vacib şeylər, lazım olar da birdən. Başqa nə eləyə bilərəm? Bəs belə baxanda heç nə. Bura pulum çatmır. Başdakı buna pul verməyə dəyərmi? 500 verəcəm seçim üçün. Yaxşı yoxlayaq görə bəlkə yaxşı şey oldu. O. O, bu zor söhbətdir. Bunu seçək. O, bir dənə. Yox! Blə, poxu qatdım, aləmi qatdım bir-birinə. Nəysə, o bilmədim bir dənə zaryadı var, gerə oxuyardım, lom kimi oxumadım. O, salam qardaş, mən də buradayam. Geri xoş gəlmişsən, Kratos. Aa, indi peçimizə odun qoyacaq, əllərinə bax onun. Bir dənə də yeni silahım var, tapdığım. O, Misirdən, Misir silahıdır o. Cındıra bax, silahları yığıb.
Cındır sənə sən. Oradan buradan silah tapıb gətirmisən. Mənlə davaya ha. Tamır sənə. Ala. Ay da görmədim. Aha. Aha. Tək sən cındırsan elə bilirsən. Mən də qəşəng şeylərim var. Aha, sonuncunu qoruya bilmədim. Aha. Ay səni cındır. Sox içimə. Oy bla. Ay de görüm Kratos səmimi. Öz vətənini qaranlığa qərq etmək necə bir şeydir? Mən orada fərqli idim. Mən onda qısas məni sürüyürdü vəbşən. Mən deyil soruşduğum. Sən nə hiss edirdin qəlbinin qaranlığa hədd verəndə nə bilə belə bir şey deyir. O elə hiss olmurdu ki, həqiqət hiss olmurdu. Harada da bu? Oy səni cındır. Qardaşım şığa gir. Ay səni cındıra bax. Ayda mən nağardım ki. Allah. O qəşək. Doğrayın bunu. Doğrayın bunu. Doğrayın anasını doğrayın. Getdi. Digit. Sən istəyirsən. Hər qiyas sən Ermənistandan silah gətir. Xeyri yoxdur. Misir, nə bilim Yunanistan. Vsyo, vsyo, pes edirəm. Bana pes eləməsən yumruğu soxacam. 5-ci nöqtədə olacaqsan fisting qurbanı. Davay brat, öpürəm səni. I don't think you are indifferent, Kratos. Mən elə gerçək Kratos vecinə idi. Məncə ağrıyırdın. Çox dərindən ağrıyırdı. Və sən pis davrandın, pis həzm elədin onu. Yəni bu şey soruşurdu. Turbundan döyüşdə soruşurdu ki, bəs öz diyarını qaranlığa gərq eləyəndə nə hiss eləyirdin? Nə döyüş vaxtı. O, deyir ulduzu günəşi azad edirsən. Sən özünə qurban verdin günəşi qaytarmaqla geri. Aşağı düşdüm ölümə və Gelios məni xilas elədi. Amma mən onu öldürməmişdən əvvəl olmuşdu. Mənim hərəkətlərim qabaqdaydı elə. Bu mənası nədir? Özündən sonra qoyduqların şeylər çox çətindir qiymətləndirmək. Yaxşılıq hədəf deyil, yaxşılıq yoldur. Misfortune may drive anyone to darkness. Uğursuzluqlar hamını qaranlığa apara bilər. Bizim silahımız müdriklikdir və ayıqlıqdır. Sən əvvəlkindən qat-qat ustasın. Beynindəki səslər daha xoş, daha xeyirxah olur. Məncə bu qədər əfəli bəsdir. Düşünməli çox şeyim var. Qayıdaq sahilində. Sən keçdiyin yoldan qürur duymalısın. Davay, qırıl buradan. Vsyo, yenə qayıtdıq əvvələ. Qəşək, təzə zirihlərimizi geyinərik. Oh, 4-cü silah növ, 3 silah. Ona bax, o qayıtdı, Sigrun deyir. Yaxşı! Pox kimi qaytarır mən geri. Bilmirəm, nə qarşısan, amma səndə alınır. Yəqin ki. Qulaq as, başa düşürəm. Mən səni düşünməyə, səndən böyük şeylər gözlədiyimizi düşünməyə məcbur elədim səni. Mən prosto istəyirəm biləsən ki, mən səni dəyişmək heç cür istəmirəm, ha, soruşmur, xahiş eləmirəm. Biz köhnə dünyanı dağıdıb yenisini düzəltməliyik. Çox nadir hallarda bütün parçaları toplayıb daha güclü bir şey eləmək imkanı yaranır. Sən burada çox şey təsir elədin və özün dəyişdiyin simvol oldun. Çox nadir hallarda sadəcə sən burada olmağın bəs eləyir prosto. Digər günlərdə isə sən səsə layiqsən və özün bildiyin kimi istifadə elə. Nəysə bu bunu belə deyə nazirlər kabinetinə çağırır. müharibə tanrısı kimi konsulluğa. O da deyir ki, prosto orada olsam bəs eləyir. Razılıq ver prosto və vəsə.
Fasilə verməli oldum. Hə. Sigrun, içəridə bizə Thorun oğlu göründü. İnandıra bilərəm ki, o deyil özü. Xatirələr var, prosta. Xatirələrdən də Valhalla istifadə elədi. Amma niyə məhz o? O suala mən cavab verməməliyəm. Ok, yaxşı get. Eyr ardadır, Eyr odur. Haa, siz Valhalla'nın qarşısında özünü yaxşı göstərdiniz. Müharibə, döyüşçü, bunu hədiyə kimi götürün. Haa, ok. Deməli, silah. O, Zevsin kirasası. Bunu açdıq. Bir də bunu açdıq. Gəlim onu götürək, Zevsin paltarını. Bu dəfə. Bunu da açdıq. Lundu. Lundanın itirilmiş zirehi. Nə bilim, Nidaveliranın paltarı. Okey, Zevsin şeyləyək hələ ki, paltarını. Burası Zevs'i bunda görməmişəm mən. Mən Zevs'i bunda görməmişəm açığı deysəm. Davay, 4-cü səviyyə, aç qızılı rəngdə. Davay, bunu da aç. Onu da davay. Düzdür, bunu çox nadir hallarda istifadə edirik. Ancaq silah rəqib istəyəndə dəyişirik də onu istifadə edirik. Əslində biz başqa zirəhi söz vermişdik ki, geyinəcəyik, amma eyb yox. Gələn dəfə onu geyinərik. Aa, bu da bizə nəsə verir. Biz vaxt itirmirdik, hə, nə? Al bunu. Öz hər naliyyətini qeyd edin, hər naliyyəti. Sizsiz davam edin, mən davam elə. Hə. Olsun, balaca cındır kimi böyüyürdüm. Hər döyüşə gedirdim, başımı götürüb. Asgardda ola bilər nəsə o deyir, amma orada dalaşırdı. Mənə ləzzət edirdi bu. Özümü diri hiss edirdim orada. Uçurdum döyüşsüz, qorxusuz. Ha, reputasiyam oldu və problemə döndü. Ha, bir dənəsə məni tapdı, döyüşdüyü və o bilirdi ki, tapdı mən orada yaşadığımı. O məni dərs verməyə qərara gəldi, sonrasını danışarıq. Maraqlıdır, okey. Bu nədir? Döyüşlərdə. Bunları açmışam. 4000-im var. Bu nədir? A, bu, bunları açaq. Kiçik bir şans verir ki, runik zərbələr daha zor olsun. İkinci səviyyədə standart olsun deyir. Onu da açaq yaxşı. Sırayla açaq hamısını bir dənə. Yəni, mən bunları istifadə edirəm. Bu, eyni resurs deyil buradakı ilə. Yox, eyni deyil. İki dənə daş. Götür, iki dənə daşla başlayaq. Düz də hələ ki, ölməmişik. Hələ ki, ölməmişik. Amma hələ ki, də, təbii ki. Can doldurmaq. 70-80. Gəlin, bir dənə can artıraq. Bir dənə də bundan. Sonra xarakteristikalardan. Bir dəfən qoruma. Qoruma vacibdir. Bir dəfən can. Bir dənə runik. Bir dənə güc. Güc deyəsən hər şeyə təsir edir. Hər döyüşə. Hə. Ona görə bununla bir dənə də artırırıq. Vso. Pulum qalmadı onsuz da. Hə. Bunu da aça bilərdim. Məsində açmadım. Lom kimi. Nəyisə bir yox. Gəlin qaydaq bura. Hə. Bunlar nədir? Sandıqları açarkən 3 dənə hədiyə almaq şansı. Okey, o lazım deyilərək. Hərəsindən belə dolduraq bunların. Başlayanda elə birbaşa yaxşı şeylərdən başlayaq.
Ha, bunları açtırmadım. Dayan, bayaqdan doldururam boş-boş şeyleri. Bunları açmalıyam əsas. Bu mənim resurslarımı artırır. Ha, bu lazımdır. Ben resursların miqdarını artırım. Başlayanda 100 eho versin. Başlayanda 150 eho versin bu. Vso. Vso. Yaxşı babat böyütdük hər şeyi. Gücümüz adı. Gedək bir kruq da gedək. Deyiş nə. Düzdür. Özü bizə yeni zirehlər zadı verdi. Qoy bir dən onlara da baxım. Bir an baxım ürəyimdə qalmasın sonra bütün döyüş. Hə, bu da nəsə danışmaq istəyir. Hə, nə danışmaq istəyir? Continue. Davam elə. Early in my life. Valkiriyadan olmaqdan əvvəl mən həkim idim, bir həkim. Atam mənə öyrətdi otları zadı istifadə eləməyi. Otçular nəslindən gəlirdi. Aha. Ser istifadə edən ser gördüm müalicə edənləri. Aha. I tried to tell my father, but he said mage healing was against his philosophy. Aha, aha. A dangerous shortcut that violated tradition. Being a good daughter, I respected his convictions. But that all changed when he took ill. That's a good place to stop for now. Ha, neyse, bu həkim idi, atası ənənəvi həkim idi, otlarla müalicə edirdi. Sonra deyir ki, bəs heç nə, seyirbazları gördüm, gəldim atama dedim, atam dedi, o nə poxdur, zad, belə şey yoxdur, zad. Hamısı boş-boş şeylərdir. Opa. Opa. Mən bunu istifadə eləməsəm nə olar mənə? Bax, lümbələm lüt gedirəm döyüşə. Lümbələm lüt döyüşə gedirəm. Spartadan gəl. Ooo, qəşəy. Ənənəvə Sparta paltarı. Gedək. Saqqalını da qırxmaq olsaydı, vəbşə zor. Nəysə, Zevsin paltarı gözləyər. Zevsin paltarını inirəm. Zevs nədir? Ha, deməli bu. Zərbəni artırır. Bu da bu zor söhbətdir. Ha, bu. Mənə bu lazımdır elə. Bu zirehdir. Dayan, zirehlərdən hansını istifadə eləməliyəm? Məndən hansını istəyir? Bu heç. Aha, parçalanmış ulduz zirehi. Parçalanmış ulduz zirehi hanı? Bu. Burada da mənə bu lazımdır. Gedək. Dayan. Açarlarım var idi mənim. Mən açar düzəltmişdim özümə. Burada. Yoxsa buradaydı gözlə. Açarlar ardaydı. Ayda. Açar tikməmişəm ki. Açarım yoxdur. Yekilən açar vermişdi mənə deyəsən ardansa. Açarım yoxdur, açarın olmamağı pisdir. Hər döyüşdə gerə bir azı iki dənə qapacaq. Mən elə gəlir ki. Gedək. Deməli, mən nə eləməliyəm? Deməli, mənə hədəflərim var. Bu heç, bunu eləyəcəm. Ayda, bunu eləmədim. Çürü bununla döyməliydim. Döysəydim zor olardı. Bu heç, bunu bildiyim. Parçalanmış ulduz. Qəşək. Bunu eləyəcəm. Eləmiş olacağım. Neyse, gedək. Valgrind. Davay, gəl. Valhalan əvvəli. Hop, hop. Vso, bu da belə. Gunnar'ın yanına gəl.
Bu yaxşıdır. Gidək. Oyunu prosto geri ingilisində qaytarım yenə. Hə, gəl. Kimlə dalaşıram burada? Ah, fırtılıqlarla. Gəlməyin mənim yanıma. Ha, belə aralı durun. Sizdən pisi gəlir. Çox ilənirsiniz, yaxın durmayın. Hə, bu daha yaxşıdır. Motion finaldır onun adı. Bu nədir? Furyanın... Bu daha zor olmalıdır. Qəşəng sualdır. Neyse, bunu götür yaxşı. İkisindən birini seçəsi olsam onu götürərdim. Fərqli şeylər götürməliyəm. Yoxsa bəzi tapşırıqlar tamamlansın deyə. Ha, bu kimdir? Pandora. Burası Pandora eləyib o boyda deyildi axı. Ya, saxta qız. Pisliklər dolu sandıq. Çox vacib hiss olunur. Sən o hekayəndə, ona bu uşaq lazım idi, qız lazım idi və onu qoruyaraq öldü, məndən qoruyaraq öldü. Mən silah açdım, sandığı açdım ki, silah götürüm arayısı öldürmək üçün, amma bütün tanrıların başı xarab oldu onu açandan sonra və hə, çox sağ ol, bir daha. Sox çivə ökəllə. Təəssüf ki, Valhalla'da ola, sən ondan olmalısın. Və yenə Helios gəldi, yox. Ha, Valhalla'ya girəndə, buradan girən kimi o Helios olmalıdır. Yo, hələ ki gəlmədi Helios. Kratos. Sən qızı necə yaxşı tanıyırdın, Pandora? O mənə öz qızımı xatırladırdı. Hansı ki mən çoxdan itirdim. Bağışla Kratos. Pandora was innocent. Bu nədir? Yax. She could reach me when few could. She deserved better than to be a pawn. Bu yaxşıdır. Nəysə, xatırladığın üçün sağ ol zat. Pandora haqqında xatirələrindən danışdı Kratos. Ki mənə öz qızımı xatırladırdı zat. Bax, buranı açmaq lazımdır məsəl üçün. Çünki iki dənə açarımız var idi, qəşək. Çünki gələn dəfə buranı yenə açıb istifadə eləməliyik. Ver də ver. Ver, nə versən ver. Əbsə, bu yaxşı söhbətdir. Qılıncları istifadə eləsəm yaxşı şeylər olacaq. Qısa və net. Oh, daşlardan burada var imiş. Cashback qayıtdı da, elə bilim mənə. Xərclədim biraz. Biraz da cashback kimi qayıtdı. Məndə orada sual işarəsi qapısı maraq yaratdı. Gedim o sual işarəsinə. Oh, aşağıda boss var. Gedəkdə onda bossun yanına. Bu nədir bəs? Zirih. Zirihləri geçsəz açmalıyam, ona görə aç. Yəqin naliyyət verəcək zirihlər hamısını açsam. Mən də qadofları %100 naliyyətlərlə bitirmişəm deyə istəyərəm buradakı naliyyətləri, yeni naliyyətlərlə məhv edəyim hamısını. Hayda, oradakı daha faydalı, nə hiss ediyorum. Kimdən dalaşırım burada? Oh, qəşəy, nəhəng. Belə 1, 2, 3, 4, 5, 6, 7, 8
Samson'ları her birinci öldürürüm. O özlerini yıkıldı. Ay zındıra bak. Oy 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 bu pis incitti. Abi ver lan baltanı ver. Zındıra bak. Zındıra bak baltamı nətə. Baga düşdü Kratos bir anlıq baltası gəlmirdi. Yəqin xərtənin altına düşmüşdü. Bu belə. Di get. Vahalan seçilmişini öldürdük. O. Bu daha yaxşıdır. Bu mən testdə istifadə elədiyim bir şeydir ona görə. Qılınclar dolu olanda L1 3 bıçaq istifadə edirik. Bax onu aktiv eləyən vaxtı babat şey verir. Bonus verir zərbəyə. Ver görüm. Can doldurur. Can orada burada da yığaram. Can orada burada da yığa bilərəm hə. Vav, halan seçilmişini. Vse, yuxarı yol açıqdır deyir. Gedək də gedək. Buralarda açmışdım elə mən sandıq qapıları hə. Çıxıyorum bura. Burada açmışdım ama tekrar açılan sandıqlar değildi səhvləmirəm açılan. Adına razı sandıqlar idi hamısı. Gəlin oyunu bir dənə. Bu yaxşı şeydi bunu götürək. Gəlin gedə yuxarılara çıxaq. Bu da belə. Buradan bura. Buradan bura. Burada nəsə var maraqlı? Yox. Aç getdik. Kimdən dalaşırım? Yenə ağac, yenə modi. Yenə modi, yenə qazamat. Ay brat, ay brat. Ah! Magni! Magni. Cındıra bax. Aha. Sox çivə. Sox çivə. Oy bilə. Oy. Dev qalxanım var idi yadında. Aa, yox, bu yaxşı olmadı. Canım pis. Ay, cındır! O, bu pis oldu bak. Bu pis oldu bak. Ay, senin ananı! İlk dəfə ki daşı istifadə elədik bax, o pis oldu bax. Zəifləmişik, o deməkdir. Oy bilə. Pis oldu bax. Pis oldu bax. Canımız çox pis. Canımız çox pis azaldı. Bu ilk dəfədir ki daşı istifadə elədik. Çürün yanına qayıt. Ha, pis pis çox pis. Ah bu. Qəzəbin dolma sürətini 20% artırır. Bu nədir? Bu daha yaxşıdır. Bəxt lazımdır. Bəxt bizim işdə güclərin işə salma şeyini artırır. Bu nədir?
lazım deyil. Yaxşı bir şey yoxdur burada. Gedək. Nəsə bu da ilk dəfə də öldü ya. Neçə bölümdə ilk dəfədir ki öz şeyimizə öldük. Sən məndən belə canın qutarmayacaqsan asan. Tələsdim açığı desəm ona görə. Tələsməsəydim ölməzdim. Bir dəfə tələsdim ona görə öldüm. Bəlkə də yorulmuşam posta. Can vaxtsa doldurum bu. Bilmək olmur qabaqda olacaq can ya yox. You would claim ignorance of the consequences of trusting Athena? Is that your idea of a joke, Kratos? Because I admit it's hilarious. But let's be real, Kratos. Whether you should have suspected the consequences or not. Ay, onu istifadə eləmirəm. Onu necə istifadə edirdim? R1. Ayda söhbətdə qaçdım. And because you wanted it, everything is justified. That's your moral code at the end of the day, isn't it? To imagine you once again holding an office of solemn metaphysical responsibility. A trusted figure, a worshipped figure. The absolute god of you to let yourself consider such a thing. I guess irony can have you when it earns you something. Neyse, Helios cındırıq eləyir, bizi həvəsdən salır. Deyirsən, buradakı tanrı postunu tutmamalısan, zat tutsan yenə eyni pox eləyəsən. Zırtı pırtı bu tərzdə bir şeylər deyir. Oğraşa bax. Gedək. Məncə əslində bölümü sonlandırmaq vaxtıdır. Prosta gedək bir dənə save noktası tapaq sonra. Türklər demiş. Burada baba döyüş arazisi var. Prosta nə əcəb düşmən çıxmır. Hop. Aha, yenə gedirik deyəsən Yunanistan ərazisinə. Hə. Mühakimə obyektini aç görüm, davay. Bu deyəsən üçüncüdür, çünki 3 dənə mühakimə şeyi var, mühakimə eləyəni. Bax görsən ikisinin gözləri yanıb, yenəsi bu qalmışdı sarı. Oh, nə zordur deyir. O, belə görünür ki, sayə işinə güvənmək olmaz. Amma o yox, o birisi olmalıydı. Məncə sən məndən razısan. Düşünürəm ki, məndən razısan. Yəni, sayışına güvənmək olmaz zat. No, no Kratos, no Skray. Gedək Yunanistana yenə. Pandoranın heykəli. Hop, düş görüm. Bu dəfəki setup zəifdir əslində, xoşuma gəlmədi. Bonus güclərim azdır. Nəysə, məncə bölümü burada bitirmək vaxtıdır. Helheimin mənə işarəsi lazımdır. Helheimə də getməmişəm. Nədir? Bunu yaxşılaşdırmaq. Bunu bərpa eləmək. Açar tapmaq. Məncə bölümü burada bitirək. Artıq növbəti bölümdən yenə Çürün yanına qalxaq. Görək Çür amıq bizə nə eləyəcək bu dəfə. Nə, hansı silahını gətirəcək bu dəfə. Sağ olun, növbəti bölümlərdə görüşənə dək.